Sənətkar həmişə gördüyü işdən zövq alması ondan sənətkar olmaz. Sənətkarlıq elə bir sənətdir ki, mütləq gördüyü işdən zövq almalıdır. O, hər ağaca toxunduqca onun ağacın gözəlliyini, teksturasını hiss eləməsə, o ağacı işləyə bilməz. Ona görə də sənətkar həmişə gələk öz sənətini sevməlidir. Ümumiyyətcə bu taxta sənəti sırf Naxçıvana məxsus olan bir sənətdir. Ona görə də Naxçıvanda bu sənəti belə üstündə çox işləyirik və çalışırıq ki, gələcək nəsillər üçün də bunu öyrədək, gənclərə bu sənəti öyrədək. Bu sənətin adı ağac üzərində oyma sənətidir. Ağac üzərində oyma sənəti ta qadımlardan Naxçıvan diyarına məxsus olan bir sənətdir. Bu sənət bizə keçmişdən, dada-babalarımızdan qalma bir irsi sənətdir. Ona görə də bu sənəti işləyəndə sevə-sevə işləyirik. Hər ağac üzərində oyma işləyəndə mən memar acamı naxışlarını işləyəndə mən aslında memar acamı sənətindən vurğunuyam, belə təsvir eləməyi xoşlayan bir sənətkaram. Ona görə də memar acamı işlərini ağac üzərində çox işləyirəm. Mən şəxsən öz ilk işim səhər-səhər duranda öz işlərimin üstündə getməkdir. Səhər-səhər yuxudan duran kimin gəlib işlərimə baxıram və bu günləri nə edəcəyim, onun haqqında fikirləşirəm. Bəzən insanlar baxanda aslında çox asan bir sənət kimi görsən. Aslında çox asan bir sənət deyil. Bu sənətdə bir insan mütləq rəssamlığı olmalıdır, dizaynerliyi olmalıdır. Bir zövq olmalıdır ki, məsələn, hansı taxtadan nəyə yaratmalıyam, hansı naxışı harada oturdurmaq lazımdır, onları bilmək lazımdır və hansı bir işi görmək üçün hansı taxtdan seçmək lazımdır və o taxtanın işləyəndən sonra onun teksturasından hansı gözəlliyi almaq lazımdır, onu bilmək lazımdır. Oyma sənətinin taxtların üzərində, əl işlərində Azərbaycana məxsus olduğu kimi sırf Naxçıvana məxsusdur. Mən Azərbaycanın çox yerlərində olmuşam, Azərbaycanın çox yerində belə yəni biz işlədiyimiz əl işləri yoxdur. Var böyük oymalar işləyirlər meybel üçün, aksesuar üçün, amma sırf memar acamıdır, suvenir naxışlardır. Belə naxışları Azərbaycan heç yanında işləmirlər. Çünki o sırf Naxçıvana məxsusdur. Ağac üzərində oyma işi hər bir ağaçdan olmur. Bu ancaq meşə ağaçlarından olur. Məsələn, fıstıqdır, cavız ağacıdır, lapandır, qırmızı ağaçdır. Bu da Azərbaycanın meşələrində olan bir ağaçlardır. Bu ağaçların hər biri bir iş düzənində mütləq seçilinib alınmalıdır. O taxtdan da özü, sənətkarın özü seçməlidir ki, hansı işin hansı taxta lazımdır. Məsələn, bu önkü gündə misal, dəvə karvanı işləmək üçün elə bir ağaç seçmək lazımdır ki, ağaç quru olsun. Ağaç nə qədər quru olsa, iş o qədər gözəl çıxır. Ya sabahsı günü 5 ildən, 3 ildən sonra onun əyilmə ehtimalı çox az olur. Ona görə də meşə ağaçlarından işləməyə çox üstünlük veririk. Yəni, başqa cürə olmur, başqa ağaçlardan olmur, ancaq meşə ağaçlarından işləmək lazımdır.
Bazen görürsün ki, bazı sənətkarlar var, alışlarına lak vururlar, dolgu vururlar. Mesela o, benim fikrimcə bir oyma sənətində o lakı mən heç vaxt vurmuram. Onun için yağlar vurulmalıdır. Çünkü ağaç da canlıdır. Mesela ağac kəsilsa da belə, o nəfəs alır. Mesela ağaca yağ vuranda ağacın ömrü çok uzun olur. Mən ümumiyyətcə işi işləyəndə həmişə çalışmışam ki, milli ornamentlərimizi göstərəm ağacın üstlərində. Məsələn, ən çox üstünlüyü Memar Acamın naxışlarına verirəm. Ən çox işlərimdən də xoşladığım dəvə karvanıdır. Dəvə karvanı Naxçıvanın bütün abidələrini orada göstərir və Naxçıvanın keçmişdə karvan yolu olduğunu göstərir. Orada Azərbaycanın milli ornamentlərinin naxışları göstərilir. Ümumiyyətcə, ən çox sevdiyim işlərimin içində dəvə karvanıdır. Ondan sonra su sahancı, mən işləmişdim su sahancının üstündə Naxçıvanın abidələrini göstərmişdim, Möminə xatını, karvansarasını. Bəzən elə işlər var ki, məsələn, işi qutarandan sonra kimsə baxıb, məsələn, deyə bilər ki, bu işi görmək üçün çox asan bir şeydir. Amma aslında çox asan bir şey deyil. Onu elə düşünməyin özü gözəl, çətin bir şeydir. Yəni, bir işi başlamamışdan qabaq. Məsələn, mən bir şahmat yığdım üstündə Azərbaycan abidələri. Məsələn, o şahmatı tək düşünməyim bilə 3 ay vaxt aldı. Tək düşünməyim. Ondan sonra eskizi var bunun. Ölçüləri var, bunları hazırlamaq məsələn, bəzi insanlar üçün çox asan gələ bilər, amma çox böyük bir zaman tələb edən bir işdir. Bu ağac üzərində oyma işi biraz uzun prosesli işlərdir. Çətin işdir. Məsələn, bəzən görsən, onun məsələn, biz işlədiyimiz bıçaqlar o bıçaqlar heç vaxt satışda olmur. O naxışları vurduğumuz bıçaqların hamısını özümüz düzəldirik. Yəni, hər sənətkar özünə görə öz bıçağını düzəldir. Onlar hamısı əldə düzəlmə bıçaqlardır. O bıçaqlarla, o bıçaqlar olmasa, bəlkə də o naxışları onun üstünə vurmaq olmaz. Bir şahmatı, böyük bir şahmatı ərsiyə gətirmək üçün ən azından bir iki ay, iki ay yarım vaxt lazımdır. Onun o qədər incəliklər var ki, simmetriyalar var, incəliklər var. Onların hamısını ardıcılıqla düzmək lazımdır ki, məsələn, bəzən görsəm ki, elə rəssam var ki, oyma sənətindən alınaşı yoxdur, amma rəssamlığı var. Deyir ki, məsələn, mən filan naxış da bilir. Məsələn, rəssam çox naxış bilər. Amma bu oyma əl işlərində, oyma sənətində o naxışları otuzdurmağın bir harada nə olmalıdır ki, o özü dizaynerlik tələb eləməlidir ki, o naxışlar harada oturmalıdır ki, o gözəl görsənsən. Ona görə də onları fikirləşib düşünmək, hər şeyi öz yeri yerində otuzdurmaq üçün məsələn, bir şahmatı iki aya, iki ay yarıma düzətmək olur. Məsələn, dəvə karvanını mən ilk dəfə işləyəndə qardaşım mənim bir ay yarımı aldı. Onu hazırlamaq, düzəltmək, onu ərsiyə gətirmək, onun taxtalarını seçmək və onun taxtalarını qoyub qurutmaq şəraitində saxlamaq. Bunların hamısı bir zaman tələb eləyir. Yəni, bir iş ömrü boyu 3 günə, 5 günə başa gələn bir işdir. O zaman-zaman uzun bir müddətli vaxt sərf eləmək lazımdır o işə. O işə insan sənətkar öz ruhunu qoymalıdır, öz düşüncələrini qoymalıdır. Bir insanın məsələn, bir işin üstündə olmasa bazıları o işə taxta kimi baxırlar ki, bir taxtadır. Aslında o bir taxtadır. O bir sənətkarın və keçmişdən qalmış bütün sənətkarların hamısının ruhu o taxtanın üstündədir. Yəni, ona
otaqdan üstündəki müsbət bir enerji var. Məsələn, bir insan mənfi enerjidə olsa, həyatı boyu o gözəlliyi taxtanın üstündə ola bilməz. Bir insan mütləq müsbət enerjisi olmalıdır ki, o gözəlliyi ola bilsin. O sənətkarı insanın ruhunda olmalıdır. O ruhunda ona görə hər adam sənətkar ola bilməz. Sənətkarı Allah vergisi kimin bazı insanlara verilir. Yəni o bayaq dediyim kimi o bir insana tab gəlməlidir. O tabı da sən tutaq ki hərə bücrə tab alır. Mən şəxsən səhər-səhər durub həyətdə oturanda, ağaca baxanda, ağaclara baxanda ki, bu ağacı düzəldəcəyəm, bunu düzəldəcəyəm. Hansısa bir səsdən, hansısa bir ağacın gözəlliyindən, bir hansısa quşun cırıltısından, səsindən, belə bir şeylərdən insana tab gəlir. İnsan istər istəməz, elə bir enerjisinin üstündə plus bir enerji də gəlir. Ondan sonra deyirsən ki, bu önləri bu işi işləyə bilərəm. Məsələn, bu önləri bu taxtada bu gözəlliyi yarada bilərəm, bu əsəri yarada bilərəm. Mən tutaq ki, o işi işləyəndə işə ki başladım, eskiz elədim, işi başladım yonmağa. İnanırsınız ki, mən qıraqdan kimsə gəlsə onu eşitmərəm səsini. Həqiqə mən onu da eşitmirəm. Yəni, o qədər sırf o işin dərinliklərinə, məsələmi, gördüyüm işin, əlimdə iş görürəm. Amma fikirləşirəm ki, mən o birisi işimdə bundan başqa bir başqa naxışda vursam, bunu biraz da gözəlləşdirsəm. Yəni, o həqiqə mənada o qədər onun dərinliyinə girirsən ki, insan. Məsələn, bu naxışı belə eləyəm. Məsələn, aidi taxtdan, bıçağı, məsələn, taxta ilə çəkişdən vuranda ki, məsələn, bir işi ərsiyə gətirməyə, inanırsınız ki, onun bıçağın taqqıltısı belə sənətkarlara o bir musiqi həzni kimi gəlir. Onun da bir ritmi var ki, onu vura-vura-vura-vura onun gözəlliyinə olursan. Türkiyədə sərgidə idi. Naxçıvanı təmsil etmək üçün getmişdik. İşlərimizi belə düzəndə, işlərimizin də əksəriyyətində Memar Əcəmin naxışları idi. Orada olanlar, sərgiyə gələnlərin hamısı dedilər ki, bunlar Naxçıvandan gəliblər. Yəni, heç bizi soruşmadılar, kimsiz, nəçsiz. Yəni, Memar Əcəmin naxışlarını görən kimi dedilər ki, Naxçıvan nümayəndəliyindən gəliblər bunu. Yəni, bu Naxçıvan memarlığı, Əcəmin memarlığının dünyanın hər yanında tanınması bizim üçün böyük bir fəxirdir. Yəni ki, onu biz böyünkü gündə yaşatmağımız indiyə kimi bizə çatdırıblar. Bundan sonra bizim taxta üzərində gələcək nəsilə çatdırmağımız bizim üçün elə böyük bir xoşbəxtçilikdir. Elə vaxt olur ki, məsələn, işimi işləyirəm, qutaram. İşi qutarandan sonra ən azından bir gün oturub o işə baxıram. Yəni, İşimdən özüm də zövq alıram ki, mən bir taxta parçasını gör, nələr yaratdım. Onu tək mənim köməkliyimlə, mənim düşüncəmlə, mənim əl qabiliyyətimlə yaranmır onların hamısı. Aydın məsələdir ki, onun, İslamı, o bayaq dediyim ki, silah yoldaşlarımızdır, o bıçaqlardır. O çəkişlərdir, o bıçaqlardır, o detallardır onların hamısını ərsiyyə gətirən. Yəni, o mən ona görə deyirəm ki, silah yoldaşlarımdır. Yəni, onsuz mənim düşüncəm, o bıçaqsız, o detalsız mənim düşüncəm, ya beyin enerjim ona çatmaz, onu sərf eləmək olmaz o işə ona görə. Tutaq ki, bir işin dəyəri, belə deyək də, məsələn, tutaq ki, 500 manat, 1000 manatdırsa, məsələn, ona 2000 manat da versələr, məsələn, mən o əsəri, o sənəti satmaram. Hətta hər baxdıqca mən elə bir o işdən zövq alıram. Hər iş, yəni düzələn iş pulundan satılmır.
Yani ki ona koyduğun, itirdiğin enerjinin dayarı o da. Bugünkü gündə o bazen deyir ki, bazı işler mesela adam satmak istemir. Ama işi belə satmağın da bir gözəl xüsusiyyəti ondan ibarətdir ki, bugün her bir sərgidə tutaq ki, bir işleri satanda turistler gəlib gedirlər. Mesela her bir turistin bugünkü gündə Naxçıvandan bir sənətkardan alışı almaq, o tutaq ki, Misirdə, İranda, Türkiyədə ya Avropa dövlətlərində o Naxçıvanı təmsil etmək deməkdir. Onun evindəki o Azərbaycana aid olan abidələrdir, naxışlarla, milli ornamentlərdir. Bugün Avropa dövlətinin hansısa bir evində, hansısa bir vətəndaşın evində, hansısa bir sərgi salonlarında vardırsa o bizim fəxrimizdir. Çox yerlərdə olmuşuq, Avropa dövlətlərində, sərgilərdə, orada. Mən rast gəlməmişəm Azərbaycanda olan əlişləri kimi dünya arasında bir işlər olsun. Çünki o bizim mənəvi zənginliyimizdir, dövlətimizin zənginliyidir. Məsələn, dövlətin sənətkarlara qarşı olan münasibətindən irəli gəlir. Sənətkar kimi arzu edirəm ki, bu milli dəyərlərimiz, onsuz da bu milli dəyərlərimizi yaşadırlar, amma bundan sonra da yaşasın, qiymət verilsin. Milli dəyərlərimiz bizim üçün böyük bir dəyərdir.